Sabunçu rayonunda oğurluq edilib. Bağ evindən ümumilikdə 5000 manatlıq dəmir tikinti ləvazimatları, həmçinin digər əşyalar oğurlanıb. Oğurlanan əşyalar şübhələri evdə usta kimi işləmiş şəxsə yönəldib. Polisə şahid qismində dəvət edilən usta dindirmələrdən sonra təqsirləndirilən şəxsə çevrildiyindən oranı tərk edə bilməyib. Onun təklifi ilə oğurluq edən dəstənin digər üzvləri də saxlanılıb. Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində Nardaran qəsəbəsi Ləhiş bağlarında yerləşən yeni tikilməkdə olan evlərdən birindən oğurluq edən şəxslər saxlanılıb. Əməliyyat zamanı paytaxt sakinləri Cavidan Namazov, tanışları Tural Həşimov və Nihat Əliyev tutulublar. Araşdırma zamanı onların qeyd edilən bağ evindən ümumilikdə 5000 manatlıq təmir tikinti ləvazimatları, həmçinin digər əşyalar oğurladıqları məlum olub. Qeyd edək ki, saxlanılan şəxslərdən biri Cavidan Namazov hadisə baş verən evdə usta işləyib. Onun təklifi ilə dəstə üzvləri həmin mənzildən oğurluq ediblər. Cavidan işlədiyi yerdə mis və lagonda preparator olduğunu söylədi. Bir yerdə qərar aldıq ki, onu götürüb sata bilərik. Cavidan bağın qapısını çındırdı və orada olan kabelləri lagonda və preparatora götürərək gətirib maşına qoydu və həmin Nihatın idarə etdiyi maşınla oradan uzaqlaşaraq Masasır qəsəbəsinə gəldik. Biz Nihatın sürdüyü avtomobillə gedib oradan o malları götürdük. Səhərsi gün Nihatla Tural malları satmışdılar. Polislər bizi tutaraq 42-ci bölməyə gətdilər və biz etiraf elədik ki, onları biz oğramışıq. Faktla bağlı 42-ci polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Araşdırmalar davam etdirilir.